Dostlar, son vaxtlar da deməli bu Heydər Əliyevin Ermənlilər tərəfindən hakimiyyətə gətirildiyi birbaşa Erməli dölü olaraq Erməni xalqına və Erməni dövlətinə xidmət etdiyi sübut olunduqca ilaməli başa düşür ki, aya deyəsən birazdan Azərbaycan xalqı axı mənim nəslimi dəli inək balasını ayaqlayan kimi tapdalayacaq. Ona görə də qabağa düşüb o o vaxt Ramir Usubovun tətbiq etdiyi metodu bir də tətbiq etmək istəyir. Ki Şuşa'ya xaç əvəzi verib. Dostlar, mən burada bir haşiyə çıxıram. E, dünən verişdən sonra yaxın bir dostum mənə zəng edib, "Xeyli təmbəh yəd din məni. Xeyli iriq tutmancax. Sən nəyə razımsan?" Sən niyə bu mövzulara gərisirsən? Sən niyə özün pisəyirsən? Sən niyə düşmən qazanırsan? <laughs> hakimiyyətdə olmamısan Xaçəvəsin vaxtında. O yer hakimiyyətdə heç də qazanmamısan. Nəh nə lazımdır? Ona dediklər məhz də vətənlər bu gün istirəyəm sadə deyəm və keçək mövzulu mabədinə. Mən o vart Əbdülfəz Elçi bəyin Azərbaycan Xalq Cəfəsinin sədrinin müavini olmuşam, təşkilat işləri üzrə. Respublikanın bir çox rayonlarında və kəndlərində hətta Xalq Cəfəsinin yerli təşkilatlarının yaradılmasında iştirak etmişəm. Və ona görə də məsuliyyət daşıyıram Azərbaycan Xalq Cəfəsinin o zamanki fəaliyyətinə istənilən addımla fərqlənməz. 30 may 1992-ci ilə qədər, yəni mən Azərbaycan Xalq Cəbhəsindən istifa istifa verdiyim günə qədər həmin təşkilatın bütün addımlarına hüquqi, siyasi və mənəvi məsuliyyət daşıyıram. Hüquqi məsuliyyət daşıyıram o addımlarında ki, o addımlarında şəxsən iştirak etmişəm, əmərimdə hansısa bir qanun pozulusu var. Siyasi və məs mənəvi məsuliyyət daşıyıram bütün qərarlarına görə. Ona görə də əvvəla bu baxımdan mən özümə borc bilirəm ki, İlham Əliyevin Azərbaycan xalq zərfəsinə atdığı böhtanlara cavab verim. күзüm çıxan qədər, öhdəmə düşən qədər. Mənim məqsədim bəzilərinin boşa düşdüyü kimi Əbulfəz Elçibəy müdafiə etmək deyil. Əlfaz Elçibəy müdafiəti yalnız bir qəthaqətə nəzərdə tutulur. Bütün həyatı göz qabağındadır. Nə ila edəmədi, ha bu xalq bunu bilir. Mən öz haqq və hüquqlarımı da müdafiə edirəm və hesab edirəm ki, hər bir siyasətçi mütləq belə davranmalıdır. Yoxsa o təşkilatı mən rəhbərində olmuşam. O təşkilatın haqqında ağzına gələn biri danışır. Mən durub belə-belə baxası deyiləm, qulaq asası deyiləm. Ya mənim məsuliyyətim varsa bunu etiraf eləməliyəm. Xalqınla üz istəməliyəm ki, bunu bacaramamuşam, səhv eləmişəm. Təqsirim nədir, cəzam nədir, hazıram ya da böyükdən atılırsa cav verməliyəm. Bu baxımdan dostlar, mən Eləmliyevin Şuşa'nı Azərbaycan xalq cəbhəsinə satdı, hakimiyyətə gəlmək məqsədi ilə aidə həmişə getdi, bura gəldilə deməyinə dünən sıravğa gün aydınlıq gətirdim. Qısaca yenə təkrarlayım ki, bunu təkrarlada fayda görürəm. Sizdən də xahiş edirəm. Bəyənmə və paylaşım məddən çıxmasın. Bəyənmə və paylaşım məddən çıxmasın ki, Daha çox insan bilsin, həqiqətləri bilsin. Qardaşlar, vallahi billahi, xalq yerə həqiqəti bilməyəcəksə, qorxula bilməyəcək. İnsan haqqı həqiqəti bilməyəndə hansı addım atmaq lazım olduğunu da dərk edəmir, bilmir. Qarı çaşbaş, qarı gər-məyən vəziyyətdə. Düşmən də onun bu vəziyyətindən dərhal istifadə edir. Buna <laughs> görə də xalqımız həqiqəti bilməlidir. Bu Qurban Məmmədov kimdir? Oğləməliyev kimdir? o buष्टी kimi də bu düz danışır o düz danışır bütün faktları ortaya qoymalıyıq ki xalq özü siz özünüz müqavəsə edib həqiqəti özünü görüb dərk eləyəsiniz yoxsa mən deyim mən pula gə satqındı o satdır olmayacaq höqətiyən ona görə də faktları həqiqətləri reallıqları xalqı demək lazımdır elə mələ dedi ki guya şuşanı xalçəbə satıb vermənlərə ki o vaxt hakimiyyətdə olanlar Ə, qaçsınlar, onlarla dəyişsin, keçsin. O zaman hakimiyyətdə olubdu, prezidentin sarayətlərini izləyibdi. Yaqub Məmmədov hörmətli vaxtı tibb riyestan universitetinin in rektoru idi. Yaqub Məmmədov qaçıb eləmamışdı, yerində idi. Mart ayının 22-sində Büləng bir Mahmudbəy dedi. Parlament prezident seçkiləri barədə qərar qəbul elmişdi. Prezident seçkiləri təyin olunmuşdu iyunun 7-sinə. Osu da seçiləcəyi idi. Buna görə də may ayının 9-unda Heydər Əliyevin doğulduğu gün, qardaşlar, may ayının 8-i Şuşa olub. Faktiki olaraq işğal günü reallaşır may ayının 10-nda. Şuşa ayın 10-nda işğal olunub. 8-də yox. Pehota, yəni piyada girməliyi bu hərbi ilə görə bildilər. Piyada girməyən torpaq işğal olunmuş sayılmaz. Məsələn, göydən milyonlarla bomba tökərsə bir əraziyə, oraya işğal olunmuş sayılmır. Ora yandırılmış, dağılmış, viran qalmış sayılır. İşğal o zaman baş verir ki, piyadalar girir həmin əraziyə, götürürlər. Onda oldu işğal. Ermənlilər Şuşa irtibarı onunda. Mayan onununda, Mayan onu Şuşanın işğal gənədir. Bizim faciələ görümümüzdür, biz bir qısax görümümüzdür. Heydər ağ gür deyil. Ya sən millət olaraq bunu başa düşmürsən, ya dəbət da davam eləmərsən, bu heç. Deməli İlama ilə gəlməyəndir. O vaxt hakimiyyətə heç getməmişdi. Həm öz yerində idi. Normal bir proses gedirdi. Ayaz Mütəllib o mart ayının 6-sında öz ərzələsinə istifa verib getmişdi. Ona görə də prezident seçilə təhdil olunmuşdu. İlnanı 7-sindən. Yəni demək deyirəm ki, İlham Əliyevin bu yahanı o qədər açıq həyətsiz bir yalandır ki, kiminsə hakimiyyətin getməsi üçün şorun verməyə həşokuldu. Çünki gedən də yoxuldu, gedəndə olmadı. Yağım Məmmədov ölmür, sağdır. Soruşa bilərsiniz. İkincisi, hakimiyyətə gəlmək üçün guya xalçəfəsi nə səliyibdi? Mən şəxsən Əbə-hədir izbeyn. Təşdid işlə özüram. Məvini olaraq buradan bəyan elirəm. Əgər kimisə bunun əksini sübut eləmək istəyərsə, axacaq rəhbərliyindən çıxıb deyə bilərlər. Şəxsən Xalq Cəbhəsinin o ərəfədə hakimiyyət haqqında düşüncəsi də olmayıbdı. Cingözgər rəhbərlikdə. Qətiyyən o zaman hakimiyyət haqqında Xalq Cəbhəsində söhbət başladı ki, fevral ayının 26-sında Xocalda soyqırımı baş verdi. Və o günə qədər Axejin rəhbərliyi, şəxsən mən özüm o vaxtı parlamentdənsa vəzirdən çıxış etmişəm, dəvət etmişdilər Axejin nümayəndəsi kimi. Biz yalvarmaqdan yorulduq. Ayzmutəllibov axı gəl ordu yaradaq. Gəl Rusiyanın müdafiəsini təşkil eləyək. Nə Vəzirov, nə Ayzmutəllibov respublikanın müdafiəsini təşkil etmək istəmədilər. Açıq imtihana yetdilər və o zaman əslə vətənlər Azərbaycan Respublikasının müdafiəsini üzərinə götürdü heç bir səlahiyyəti olmayan, pulu, parası, topu, topxanası olmayan Azərbaycan xalq cəbhəsi. Kimin hesabına? Şirin hesabına, xalqın hesabına. Bu təbii bir şeydi. Biz könüllü dəstələr yaradaraq, Sabrabaddan mən bunu dəfələrlə demişəm, burdan da bir daha sala bilmirəm Sabrabadlı qəhrəman oğullar. 3 uşağı, 5 uşağı olan atalar, ailə uşağını atdılar, yetdilər Qubatlı, Füzuli, Ağdam, hər hər elə döyüşməyə. Nə deməli idi? Buraxmalı idi başa başlanıb suqara. Moskvanın nöşərləri, Moskvadan ağalarının əmr gözləyürlər deyə mən imkan verməli idim ki, turba məşğul olsun. Əlimizdən gəlir elədik. Amma fevralın 26-sında ki, artıq tam sürətorunu ki, bu adam da bilə bilər ki, düşmən hücum eləyir. Allar nə hədir imkan müdafiəlem də ölkənin. Ona görə də Ayaz Mütəllibovun istifası zərurət oldu və yalnız ondan sonra Azərbaycan xalq şərəfsə biz qərarə gəldik ki, hakimiyyəti mütləq bir götürməliyik. Vətəni kim qoruyursa, kim müdafiə eləyirsə, hakimiyyət də onun olmalıydı. Başqasının olmamalıydı ki. Və bu gündə həmin situasiya yaranır əziz vətənlər. Bu gün yoxdur, 27 il yaranı bu situasiya. Görürsüz ki, Heydərizm dövləti müdafiə elmir də. Nə torpağı azad eləyir, nə pensiyонерləri müdafiə eləyir, nə uşaqları müdafiə eləyir uşaqları uşaq pulu verməməylə, pensiyanı uşaq həddiylə. Nə vətəndaşlara müdafiə eləyir, işsizlik, əmək haqqı yox, pulu-parı yox, yox, adamlar acından ölür. Bu günlərdə də pandemiya yalan bahana eləyiblər, adamları soqurlar, evlərinin acından öldürürlər. Əsəb xəstələri, ürək xəstələri, açlıq, susuzluq milləti qırırlar. Niyə məliyik? Dur bax gözləməliyik? Dur baxmalıyıq biz. Qeyrətli olan kişi də gəlməli də o təlığa, ələ verib xalqı xilas etməli. Bunun başqa bir yolu yoxdur. Bu zərurətdir. Yəni bu gün zərurətdən hansısa bir qrup bu məntəqəyə hakimiyyətə əl almaq niyyətiylə xalqa müraciət eləzsə tam haqlıdır. Niyə? Çünki dövlət tam müdafiəsiz vəziyyətdədir. Budur vəziyyət. Reallıq budur. İlməli deyilir. İlham Əliyev bilə, bilə bilə ki İndi artıq su atır. Mənim üçün dünənləri bir video göndərmişdilər, mən onu görməmişdim açığı. Azad Kərimov səhv eləmirəmsə, döyüşçü qardaşlarımızdan biri Qazi qardaşımız müsahibə verib. İndi onu mən bilirəm ki, milləti 99% xəbəri yoxdur. Qardaşlar, bu belə ola bilməz, əmin xaq bilməlidər şeyi. Deməli, hörmətli Rəhim Qaziyev də biz baxırsa, istədiyi va qoşula bilər. Biraz da məbulları deyim. Lazımi yəni su faktları xaqıqətə atmaq lazımdır. Şuşa necə işğal olundu be? Şuşanı Allah da qoruyurdu, təbiət də qoruyurdu. Şuşan vah müdafiəsində olubdu rəhbər Elbrusoruzov. O Elbrusoruzov ki, iləməli o gün onun iştiraki ilə Nəzməddin Sadıq onun iştiraki ilə, yəni rusun agentlərinin, vətəni satanların iştiraki ilə siyasətdən danışır. Görüntü budur ha dostlar, diqqətli olun. İlhamelə gedir orduya, hərbi siyyət, utur siyasətdən danışmaq. Cəfəbə belə gəldi, falan belə getdi, Ermənistan dövləti belə elədi. Axı hərbiçilərlə görüşdə sizdən soruşuram. Bir özünüz də ağlı ilə fikirləşəndə vacibdir ki, siz prezident olasınız. Mən gəlmişəm hərbiçilərlə görüşə, bir hərbiçilərlə açılışına. Nədən danışmalıyam orduda? Gəlmişəm bir xəstəxanaya. Tibbi işlərin görüşməyə, nədən danışmalıyam? Gəlmişəm Maarif Nazirinin əməkdaşları ilə görüşməyə. Nədən danışmalıyam? Maarif nazirində, hərbirdən, səhiyyədə, batarlıqdan, hərbi də, siyasətdən danışmalıyım? Hər şeyin özünün mövzusu var, pədimədim al. A, amma o Ramir Usubovun şaparağı dəyə, o gecə Abuzar Abuzarova görə ilamın qulağının dibinə. İləməliyev də istəyir şaparağı bizə vursun xalq zəfəsinə. Azərbaycan xalqına ki, mənim dedəm qəhrəmandır, satqın Azərbaycan xalqıdır. Xuşanın Azərbaycan xalqı satıb, xalqı bəz satıb. Və bunu kimlərin huzurunda deyir? Satqınların, kimlərin ki, əli ilə torpağı işğal verib ay Erməniyə. Nəzməddin sadığı nəbürsə, başqalarının iştirakının və onlara da əslində baxsa mesaj verir ki, bağın ha. Bu xalça var, tapdalını, tay məni tapdalamayacaq. Siz də təhlikədəsiniz. Zəmin çıxacaq, məndən bir yerdə olacaqsınız. Göyürntü budur. Aydın oldu? Göyürntü budur. Hərbi slayğı başını satqın bəzləri. Oların arasında namuslu bizim hərbiislərimiz də var. Amma əsas nazmədin sadiq oğlu, Ebru Sorucu və orada bəzi adamlar var. Özləri gözəl bilirlər. Yığıb ətrafını Azərbaycan xalqına xox gəlir və meydanı oxuyur. Və budur vəziyyət. Həmin çıxışın mahiyyəti budur. Dostlar. Azad Kərimov bir müsahibəsində burdan da mən xahiş edirəm, Azad Kərimov otaniyalar daxil onu xəbər verin. İstədiyi vaxt Azad Firdima zəng edə bilər, Skype ilə qoşulub çıxa da bilər. Mən onu dəvət edirəm bizim mefərə. Bu məsələləri detallarla müzakirə etmək lazımdır. Mən şübhə eləmirəm ki, Azad Kərimov ləyaqətli, namuslu bir vətəndaşdır. O yarıncı başa düşür ki, bu şeyləri xalqa demək lazımdı vaxtında. Bu faktları kim bilir? Millətə deyilməldi ki, xalq bilsin kim kimdir. Əza Kərimov müsahibəsindəsə vətənlərə bildirir ki, Şu getməmişdən öncə mən şura idim. Bir cüməni zəkk geldi. Danışan Heydər Əliyev idi. Yəni burda da birinci sual Naxçıvanda oturan Heydər Əliyev nəyə görə Şuşa zəng edəmalı idi? Kim idi Heydər Əliyev? Nə haqqının, nə hüququna? 92-ci ilin may ayının əvvəlində deyəsən 7-8 günə baxılıb bu şeydən qabağ olub. Mayanın ya biri, ya, ikisi bu, bu Azərban dediyinə görə biri üç arası deyəsən zəng edibdi. Kim idi? Zəng edib və başla soruşmağa. Kim var orada? Məlumat alır acaydan. İzra başçı acayb bəy deyir ki, hamı yanda oturubdur otaqda, üzbərlə oturmuş bularına. Mən amma deyirəm ki, yoxdur, yoxdular ki, görə nə istiyi bu adam? Və Hoca Kərimov müsabiqə verdi, deyir ki, Heydər Əliyev ona -əl dedi ki, "Dostlar, xahiş edirəm diqqətli olun, millət Bu məlumatı yayın, paylaşın. Hər bir Azərbaycan bunu bilməlidir. Əgər bu adamın dediyi yalandırsa, Azar Kərimov, Azar Kərimov ona cavab verməlidir. Bu böyükdəndir. Yoğ, doğrudursa, dərhal iňi şikaldırılmalı şey aldı. Heydər Əliyevin sümükləri qəbirdən çıxarıb qoyulmalımdı məhkəmə ordasına, müttəmlər kürsünə. Deymə ona dedi ki, Erməni ruslar Şuşaya 15, 10, 15 min asgerdan hücum edəcəklər. Ayın 9-unda dəqiq söz verir. Deyir, deyir ayın 9-unda Şuşada vəziyyət pis olacaq. Elə deyir. Adam eləyir, sən adam bilirsən. Sən kimisən? Mən amma bilirəm ki, Edrailiev Moskvanın əlaqələrinə görə belə məlumatlara malik idi. Ola bilər. 100%. Çünki 14-15 mayda az, Ayaz Mətəluq qaydanda Mən şəxsən mən özüm də bu məlumatların ondan eşitmək üçün bilirdim ki, informasıyası var. Ona zəng elmişdim. Ona 4-5 sual vermişdim bizə lazım olan məlumatları almaq üçün. Zəng eləyir Azakirəmov deyir ayın 9-da Şuşada vəziyyət yaxşı olmayacaq. Və məsləhətim odur ki, əsas öyrənmə burasıdır. Xocaldakı hadisəni Şuşada təşərrüməyə qoymayın. Şuşanı boşaldın. Beçdirsiz? Bu söhbət olur mayanın biri üçü. Şuşa işğal olunmamışdan 1 həftə qabaq, 8 gün qabaq. Azakərim onun ifadəsidir. Adam canlıdır, sağdır, ölməyib. Heydə demədi ki, Şuşalı boşaldın. Ödə hansı belə bəhanənin güyə kirin yazığı gəlir. Deyir Xocalda ki olmasın. Demir, e, müdafiənin bərkidin. Təcili xəbər eləyin, nə bilim, Bakıya, top-tufa gətirin, qoşun gətirin, müdafiə olun, deyilmi? Deyici. Ayın 9-unda 15 min rus əsgəri hücum eləyəcək. Panika salır ha. Panika yaradır. Və Şuşanı boşaldı. Təbii ki, azadkarın muftudur ki, mən həhə -hə deyib, amma öz bildiyimizə görə biz Şuşanın müdafiəsi deyil, təşkili çalışırdıq orada. Amma orada ikinci bir gözəl söz də var. Bu da başqa ifadələrlə tam təsdiqlənir. Deyir ki, bu zəngdən 3-4 gün qabaq Elbruz oruz ov olmuşdu şeydə, Naxçıvanda. Elbruz oruz ov, şuranı müdafiə eləmaladım, gedib Naxçıvanda heyərlə görüşməyə. Nə vaxt? Aprel ayının 20-a ya 25-dən 28-ə keçən gecə ya 20 -sindən 28-dən 29-a keçən gecə. Olan ağçalandı. Və o orada qəbuldonda onu görən olub orada. Eyni zamanda əzəmətənlər. Bu Heydər qoruldu. Demən hakimiyyətə gəlmək üçün Heydər Əliyev Elqbrus Əruzov vasitəsilə və bu zəng vasitəsilə Şuşanın boşaldılıb o zaman ölkədə olan hakimiyyət etibarsızlaşdırmaq, xalqı vəhimə salmaq özünün bir xalascarı kimi Azərbaycan'a dəvət olunmasını hələ o vaxt təşkil etməyədirmiş may ayının 10-nda ay günündə dostlar. Belə əzizli insandır. Bu fakt artıq. Bunu nə mən deyirəm, nə başqası deyir. Bunu deyir Azar Qarımov. Adam sağdır, Kəşfəliyev oğlu dediyinə görə kəşfiliyat Burda idarəsinin rəisi o olubdu. Hətta Şuşa Xancəndə yolu ilə də bağlı müəyyən sözlər deyir. Çox ciddi məlumatlar danışır orada. Amma məni maraqlandıran burda Heydər Əliyevin roludur. Nəyə görə Heydər Əliyev Şuşa zəngiləməli idi? Nə məqsədinə? Kim idi Heydər Əliyev? Və nəyə görə təşrif edirdi ki, panika salırdı içərisi? Bax Fürsü də deyir ki, şuşan boşaldın. Niyə? Aziz aziz həmmətənlər. Qardaşlarım, bacılarım, eşitdiniz məni? Xüsusi mən demirəm, Moza Mə Kərimov deyib. Deyir, deyir Heydər mənə dedi ki, boşaldın Şuşan. Sonradan isə Heydər deyəcildi ki, Uranı da Allah qoruyurdu. Hədir dağdı Uranın. Rəhimi sattı, də kim sattı? İndi o deyir ki, axirədə sattı. Niyədir oğlu, oğlu atı başa düşür ki, bay danışa camaat. Bu arzəfildim nəsə xalqı qıdıqladı, qıdıqladı, axırda xal danışmağa başladı. Dünənə qədər yatanlar oyandı. Oyanıb lal olanlar danışmağa başladılar. Və atasının adı artıq hallanır. Şuşanın verilmesində Şuşa xəyənətinin altından Heydər yaxşı məbğulanır. Ona görə oğul qabağa düşmüşdü ki, o vaxtda Ramiz oğlu ona vurduğu şaplağı bu da vursun bizə xalq səphəsindən. Heç <laughs> keçməz. Qatı keçməz. Bu o oyundan deyil. El əməli. Sənin dedən Azərbaycan xalqının düşmənidir. Sən də onun bu şümancılığın davam elətdirsən. Dədən də, sən də, bizsiz vitse prezidentin də sizə xidmət ediyən bu erməni siyasətinin xidmət ediyən o Ramiz Mehdiyevdə, o Kəmaladın Heydərovda, o Fişət Məmmədovda, o Ramiz Rzaifdə, o Zakir Qaralovda hamınız həbs olunacaqsınız. Bunu mən sizə deyirəm. Məmməd oğlu Qurbanzadəoğlu. Mütləq başa düşüncəksiniz. Siz bu xalğı, bu dövləti satmırsınız vəzifiyə görə. Sənin dedən vəzifəyə gəlmək üçün Şuşanı satıb. Ermənlərlə danışığa gediblər hə, sən vətənlər. Bu heydər olur Şuşanla bağlı. Sən demə, vəzifəyə gəlmək üçün Azərbaycanı satan tək heydə deyilmiş. Ayaz mütəllib o, o tərəfdən öz oyununu oynayır və Ayaz Mütəllibov da yenidən qayıtmaq üçün vəzifiyə mayanın 15-də xüsusilə o də ermənlərin hansı bir qolu ilə danışılırmış. "Kul sizi nağrəş, alçaq kişi başınıza gəl. Ki. Vəzifiyə görə ermənin əlində kuliya dönmüsüz, oyuncaq olmusuz." Ayaz Mütəllibov və Heydər Əliyev. Təbii ki, Heydər Əliyev əzəmətənlər ermənlərin baş qəhrəmanıdır. Yəni ermənlərin əslində İndi dünənləri efirdən sonra mən gedəndə elə yolda danışdıq Ağsaqqazan gəlmişdi Cəbrail kişi. Bəzi şeyləri aydınlıq gətirdi. Dedi mən Ermənlilər məni aparmır bu ora. Ermənilər məni dəvət etmişdilər. İrəvanda. Mən yer orada söhbət əsnasında başa düşdüm deyə ulan üzlərinə dedim ki Erməniyə. İndi hadaraşə çıxacaq, efirə darıxmayın. Dey dedim ki, ha, hə, si ayazı yox. Heydəri gətirmək istəyirsiniz alçaqlar. Söydüm nəyə çıxdım? Ayazı deyir o vaxt, ayazı oynadıblar hüquqla kimi. Ermənilər bir baxın ha. Axı ayazın da tərəfdarları var o vaxt orduda, Azərbaycan da müəyyən siyasi yerlərdə postları da. Baxın görün millət, ay qardaşlar, görün bizi nə qədə qorurlar ə e, bula. Görün Azərbaycan dilində satıbla vəzifəyə görə. Buna görə mənzəbə görə. Bir baxın. Ayazın Erməni oynadır. Ermənin dedik bir hissəsi o danışıq aparır Heydər ilə, bir hissəsi də aparır Ayazla. Tək Azərbaycan dağılsın. Nə beş dənədir Erməni. Kim gəl gəzsin hakimiyyətə? Tək Azərbaycan gəlsin. Şəşhal ol olsun. Qarabağ işqal ol olsun. Deməli Ayaz Mütəllibova ümid yeridlər ki, danışıq belə gedibdi ki, Qarabağsız götürürəm. Güya mən qaidədə mayın 14-ündə şeyə, vəzfiyə. Sonra qaytarasız Qarabağı, mən oturaram. Ya yəni, mən qolmaz xalq. Xaq qormuşdu it qovancımı, ayyib tələb olub martın 6-sında. Xaq qormuşdu xalq. xalq. Orda dövlət təsnolmamışdı. Adam idarə elə bilmir. Biz görürük ki, adam idarə edə bilmir. Oturubdu ayyib tələb olub. Moskva nə deyir? Qadın kimi onu eləyir. Ölkədən gedir. Fevralın 26-sında Xocalı soyqırımından sonra Ayaz Mütəllibov istifa verir xalqın tərzii ilə. Sonradan planlaşdırırlar ki, vəziyyətə qayıtmağın yolu nədir? Şuşanı ermənilər alırlar. Süt edillər ki, sən demə bu hadisələr Ayazın qabiliyyətiylə deyil. Görürsüz, o gün də duranda dedim, "Xocalı görür məni qovdur, Şuşaya görə mən kimi qovursunuz?" Şuşa günə hakimdə. Deməli mənim dilamım olmayırdı. Qayıdır vəzifəyə və Şuşa'nı Güyər Ermənindən azad edir. Ermənlər bunlara bula, belə verdiyiblər. Oyun belə gedir dostlar. Ayaz Ayazın da boyunla nəsbutu olunur. Rəmqazevin dünən mənə zəng gəladi. Bəzi faktları da müzakirə etdik. O Şuşanın bir izrar başçısı olub. Nədən ad famı iswayadı? Cəmal onu deyib ki, Ayaz Mütəllibov, ged maşını hazırlayın, ayıl 15-də maşınla gedəciksiyə. Şuşa lazımdır. Nə budur vəziyyət budur. Vəziyyət budur dostlar. Azərbaycan xalqı da fikirləşir ki, onun idarə ilə nə var da başdan üstə kişilər var. Hədir biri prezidentdir, biri baş nazir, biri parlament sədri. Görək ölkəni idarə eləyirlər. Xalqın taleyini və torpaqlarımızı bu mara qoyublar. Bir tərəfdən Heydər Əliyev, bir tərəfində Ayaz Məmmədov. Sabah biz müzakirə edəcəyik ki, bu iki adam mənlidir. Bəs o vaxt bunların yardımçıları kim olub? Nizami Bəhmanov, sağ olun, burada yazdılar dostlar. Şəkillə minnətdaram sizə. Nizami Bəhmanov, bəli. Nizami Bəhmanov nizamı bəyənlənməli ayaz mütaləbəyə şaparılmış. Həmayə Şuşanın o vaxt rəhbərlərindən tək e, Elqurudu yolu yox. Həm də mülki rəhbərlikdən kimlərsə gedib o vaxtı Naxçıvanda Heydər ilə görüşülmüşdür. Hətta Heydərə pul da daşıyılmışdı Azərbaycandan o vaxt. Bu adamlar hamısı bir-bir tapılmalıdır. Hamısı bir-bir məsuliyyətə cəlb olunmalı dostlar. Bula vətən xainləridir hamısı. İstisna olaraq başda Heydər Əliyev narazı qalıb olmaqla bu adamlar hamısı vətən xainləridir və Azərbaycanı vəzifəyə görə satıblar, məğd edibdilər. Onlara kim kömək eləyib, kimə kömək eləyib, bir-birə hamısı məyənnəşməlidir. Ona görə mən də xarış edirdim. Bugünkü mövzumuz məhz budur. Heydər Əliyevin şoran işğalında rolu. Mənisə bəzi indidə materialları olaraq təqdim edəcəyəm. O vaxtədək siz çayınız üçün özünüzə gəlin və bu məsələnin müzakirəsindən başlayaq. Kim nə bilir, xahiş edirəm desin. Əgər mənbə şəxsi üzrəminiz Azərbaycanla yaşanlar üçün təhlükə ola bilər, adınızı demədə bilərsiniz, səsinizi dəyişdirə bilərik. Məsələ üzünüzü dəyişdirə bilərsiniz. görüntü lazım deyil, amma zəng eləyin, kim nə bilir desin, xahiş edirəm sizdən. Çox xahiş edirəm. Söybə vətəndən, dövlətdən gedir, söybə sənin namusundan gedir. Biz düşmənləri öz içimizdə bu günləri arıb vaxtları tapa bilməsək, bizim xilahsımız yoxdur, biz arxadan vuracaqlar. Biz bilməliyik ki, kimlə yan-yanayırıq, kimlə gedirik, sağda kimdir, solda kimdir, arxamızda kim gəlir. Başa düşürsüz məni? Ona görə də mən istəndən çox xahiş edirəm. Biraz